Bakı və Abşeron yarımadasında yanvarın 19-u axşamdan başlayaraq 21-i axşamadək hava şəraitinin dəyişəcəyini nəzərə alaraq Azərqaz İstehsalat Birliyi qeyd edilən günlərdə gücləndirilmiş iş rejimində çalışacaq. İstehsalat Birliyindən verilən məlumata görə birliyin bütün müvafiq strukturlarına artıq lazımi tapşırıqlar verilib. Əsasən təbii qazın tələbata uyğun düzgün rejimlərdə paylanılması diqqətdə saxlanılacaq. Ümumilikdə belə götürəndə biz bütün qaz təchizatında dayandırmalarla bağlı məsələlərə əgər vacib təmir işləri varsa hamısını təxirə salmışıq. Ola bilər ki, qəzadan heç kim sığortalanmayıb, hardasa qəza hadisəsi baş verərsə, bunun da operativ aradan qaldırılması üçün elə bugündən etibarən deməli, əməkdaşlarımızdan ibarət səfərbər qruplar yaradılıb. Bunlar hamısı işə cəlb olunacaq. Müvafiq lazımi avadanlıqlarla təchizat məsələləri də öz yerinə alır. Çalışacaq ki, hər hansı bir problem yaşanmasın. Qaza olan tələbat harda artarsa, rejimlər sırf buna uyğun tənzimlənəcək. Və bildirmək istəyirəm ki, ucqar rayonlarda əsasən də daha çox soyuq havaların müşahidə olunacağı yerlərdə də bütün regional qaz istismar idarələrinin müvafiq tapşırıqlar göndərilib. Onlar da işlərini bugündən bilirlər ki, necə tənzimləmək lazımdır. Bir sözlə, hər hansı yaranacaq problemin dərhal operativ, qüsursuz aradan qaldırılmasına çalışacağıq. Qaz təchizatında yarana biləcək istənilən çətinliklərlə bağlı abonentlər dərhal 104-185 saylı çağrı mərkəzinə məlumat verməlidirlər. Bundan başqa 077-310-41-04 WhatsApp nömrəsinə, Azərqaz İstehsalat Birliyinin sosial şəbəkə ünvanlarına da mesaj göndərə bilərlər.